Kimsə mənəviyyatını artırmaq istəyirsə, əvvəlcə mehribanlıq üçün səy göstərməlidir. Evinizə namaz qılmaq üçün girirsiniz. Qapıda qızınız, oğlunuz və həyat yoldaşınız sizi qarşılamağa gəlir. Bəli, namaz vacibdir, amma bu bir neçə dəqiqəlik mehribanlıq daha böyük bir mənəviyyat qapısını aça bilər. Uşaqlarınızı qucaqlayın, öpün, sevindirin. O anda Allah sizin qəlbinizə bir rəhmət göndərər. Namazda elə bir hal taparsınız ki, ruhunuz yumuşalar, qəlbiniz titrəyər. Bəlkə də göz yaşınızla o namaz unudulmaz bir ibadətə çevrilər. Amma əksinə, əgər əsəbli içəri girsəniz, kiminsə qəlbini qırsanız, o namazda ruhani bir hal gözləsəniz belə, qəlbiniz sanki kilidli bir qapı kimi qapalı qalar. Mənəviyyatın açarı bəzən məhz bu sadə anlardır. Bir neçə dəqiqəlik məhəbbət qəlbdəki ağırlığı aparar və səni Allaha daha yaxın bir hala gətirər. Ya Muhammed, Allahın mərhəməti səbəbinə sən onlarla yumşaq rəftar etdin. Əgər sərt ürəkli olsaydın, əlbəttə onlar sənin ətrafından dağılıb gedərdilər. Unutma, qəlbləri Allah birləşdirir. Amma o qapının açarı sənin mehriban davranışındadır.